Aleyküm səlam və rahmetullah. Qardaş soruşur ki, İslamda qız qaçırmağın hökmü nədir? İlk öncə qardaşlar, hər birimizin bildiyi kimi İslam şəriəti bizə qaydalar və əhkamlarla gəlmişdir. Və hər bir şeyin yolu, yöndəmi, usulu və qaydası var. Və hər bir şey də İslamda usuluna və qaydasına görə olmalıdır. Və şəriətdə əhkamlar var ki, rükunlardır, vaciblərdir, müstahablardır, sünnələrdir və bir neçə yerlərə bölünür, qardaşlar. Və həmçinin İslamın Allahın izni ilə bizim üçün qoymuş olduğu və bizə gələn ən böyük məsələlərdən biri də insanlar arasında qoyduğu evlilik məsələsidir. Hansı ki, bu da ən mühüm məsələlərdən biridir. Və bunun üçün də İslam şəriəti bəzi qaydalar və əhkamlar qoymuşdur ki, bir kişi, bir qadını öz halalı etmək üçün, onunla evlənmək üçün yollar var və bu yollar və bu qaydalar və bu əhkamlar üzərində əgər olacaqsa, insan evli sayılacaq və bu evlilik də o zaman düz sayılacaq. Yoxsa həmin evlilik batil bir nikah sayılar və həmin evlilik düzgün sayılmaz. İslam şəriətində də qız qaçırtmaq icazəli deyil. Qızın qaçırılması icazəli deyil, çünki bu evlilik əhkamlarına və qaydalarına uyğun deyil. Evliliyin qaydalarına və usul qaydalarına zidd olduğu üçün bu evlilik, bu səhih nikah sayılmır, bu batil bir nikahdır. Onun üçün belə etmək qadağandır və haramdır və bu evlilik də batil bir evlilikdir. Çünki şərtlərə və qaydalara uyğun olmayan bir evlilikdir.